İmişlidə heyvandarlıq təsərrüfatlarında epizotik plana uyğun soyuq zəncir sistemi əsasında profilaktik tədbirlər davam etdirilir. Baytar həkimlər sahələrə səfərbər olunub. Hazırda iri buynuzlu və xırda heyvanlar dabağa qarşı vaksinlənir. Təsərrüfatların 70%-ində profilaktik tədbirlər başa çatdırılıb. Eyni zamanda, brusilyoza qarşı il ərzində yerinə yetirilən profilaktik tədbirlər davam etdirilir. Hazırda qoçlar arasında seroloji müayinələr aparılır. Ev quşlarında isə taun xəstəliyinə qarşı tədbirlər davam edir. Baytarlıq İdarəsindən verilən məlumata görə, rayon üzrə mövcud olan təsərrüfatların 70%-dən çoxunda işlər görülüb, yaxın günlərdə adı çəkilən profilaktik tədbirlərin başa çatdırılması planlaşdırılır. Rayon ərazisində yerləşən heyvandarlıq təsərrüfatlarında ilin əvvəlindən başlayaraq iri, xırda boynuzlu və tək dırnaqlı heyvanların arasında qara yaraya qarşı tədbirlər yekunlaşır. Həmçinin ev itlərində quduzluğa qarşı vaksinasiya aparılıb. Bundan sonra bizim əsasən xırda boynuzlu heyvanlarda çiçək xəstəliyinə qarşı olan profilaktik peyvənd tədbirlərimiz davam etdiriləcəkdir. Eyni zamanda əhalinin bilavasitə sağlamlığı ilə sağlamlığına təsir edən brusilyoz xəstəliyinə qarşı həm iri boynuzlu heyvanlarda, həm xırda boynuzlu heyvanlarda profilaktik peyvənd tədbirlərini ilin sonuna qədər mütəmadi olaraq arzulu olaraq davam etdirəcəyik. Təsərrüfat sahibləri baytarlıq xidmətlərini faydalı hesab edir. Belə ki, dərmanlama və vaksinlərin vaxtında vurulması heyvanların ətlik, süllük və bala vermə qabiliyyətini müsbət təsir göstərdiyi üçün təsərrüfatda inkişafa təkan vermiş olur. Bu tədbirlər vaxtı-vaxtında görülür və baytar həkimlərinin mütəmadi iştirakı əsasında bütün vaksinasiya qaydalarına riayət olunur. Baytarlıq İdarəsindən verilən məlumata görə, epizotik plana uyğun olaraq növbəti aylarda xırda boynuzlu heyvanların çiçəyə qarşı peyvəndlənməsi nəzərdə tutulub. Hal-hazırda rayon üzrə epizotik vəziyyətin stabil olduğu bildirilir.